بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، وصلى الله على محمد وآله الطاهرين، ولعنة الله على أعدائهم أجمعين. شرح زيارة زامي كبيرة ده چه بحثمز بررسي أسناد حديث زيارة زامي كبيرة ده دي يتشتغ براوية چه آيا موسى بن عمران نخعیدی یا موسى بن عبدالله نخعی چه زیارت جامعه تحت براوینین واسطسین مورد بررسی و جنجال علمی واقع اولوبده. اول منز جهت توصیقی موسى بن عمران نخعی موردنده چه چند جلسه بیان لده، اما چه منز جهت توصیق موسى بن عمران نخعی رجال کتاب کامل و زیارات ابن قولوی گمیدند. شیخ بزرگوار ابن قولوی گمی کتاب کامل و زیارات مقدمه سنده بله یازار چی تمام روایت دری که بو کتاب دا من جتریرم همسه مشایخ سقات داندن، همسه مشایخ سقات دانده، یعنی همسه مورد تأیید و مورد قبول ده. و بو مبنا فقها ها و محدثین و رجالیون شیعه آراسنده بر جا افتاده مبنا ده مورد قبول ده همسنا. من جمله متأخرین فقها ها دن که صاحب کتاب معظم رجال الحدیث مرحوم آیت الله العظمای خویی ازو ده بو نظر قبول لیب ده و بیان لیب، لکن اوائل عمرنده بنا قائلی ده چه تمام اشخاصی که سلسله اسناد کتاب کامل و زیارت دا جربلر همسه مورد وسوق دولار، اواسط عمر علمی سنده و نظردن گیدیب، اوندان سورا اواخر عمر شریف علمی سنده بو مطلبه جنده گیدی که خیر تمام رواتی که سلسله مشایخ کتاب کامل و زیارات ابن قولوی گمی دوار دلار همسه مورد وسوق دلار، لکن مشایخ بلا واسطه نه واسطه لمشایخ الای حالن بونه قبول الیبتی. بو مطلبه دقت الیندن سرا بررسی الینده جورو رخ چه سلسله اسناد کتاب کامل و زیارات ابن قولوی گمی ده من جمله افرادی که واقع ده بیره در موسى بن عمران نخعی ده، فلذا موسى بن عمران نخعی ده مورد وسوق و مورد اطمینان ده علمای شیعه جهتنه، فلذا موسى بن عمران نخعی بو جهتن ده مورد وسوق و اطمینان ده علمای شیعه چنده. اما اتمنجو جهت توصیق موسى بن عمران نخعیه کتاب من لا یحضره الفقیه شیخ صدوقدار قسمت کتاب الوصیه ده مرحوم شیخ صدوق علیه الرحمه بیر تعداد روایت داری نقل لیر، اوندان سورا بلا بیرور چه وقت اخرجت الاخبار المسندت الصحیحت فی هذا المعنا فی کتاب کمال الدین و تمام النعمه، چه من بیر تعداد مسند و صحیح احادیثی بو معنا ده کتاب کمال الدین و تمام النعمه ده نی ندیم خارج لدیم بیان لدیم اردا. کتاب کمال الدین و تمام النعمه روایت داری که جتره همسنان بیان ده که اسناده صحیح و مسند. من جمله اشخاصی که کتاب کمال الدین و تمام النعمه شیخ صدوقدا اولاردن حدیث نقل اولوب دی جناب موسى بن عمران نخعی دی، فلذا بودا بر دلیل دی توصیق و شخصیت هم. دردمین جهت عبارت دی بنان من جمله بزم به علمای شیعه دن جناب ابو جعفر تبری دی، نچه دانا تبری وار بو جناب ابو جعفر تبری شیعه و صاحب کتاب بشارت المصطفى لشیعه المرتضی بزرگوار یزار ولا از کروفیه الا المستند من الاخبار عن المشایخ الكبار و الثقات الاخیار، چه من بو کتاب بشارت المصطفى ده حدیث نقل لمیرم مجر مسند ازده بزرگان مشایخ شیعه دن
və Siqatın əxyarından, laf yaxçılarından bu rivayətləri nəql eləmişəm ki, bu kitab-ı Bəşarət-ül Müstəfanın rivayətlərinin ravilərindən biri də Cənab-ı Mustəb ibn İmran Nəxəidir ki, belə mord vüsuq am qərar tapıbdır. 5-ci cəhət mərhub İbn Məşhədi üləmayı buzurg şiədən birinin bəyanıdır. Mərhub İbnül Məşhədi ki, sahib-i kitab-ı Əl-Məzaridir, orada belə bəyan elər. Fəinni qəd cəmətu fi kitab-i hada min funun ziyarat lilməşahid ilmüşərrəfat ta gəlir-gəlir bu mətləbə və ma yulcəu iləyhi min əl-ədiyyəti indəl mühimmat min mətəsələt bihi min siqatı rüvat iləs-sadat. Ki, müxtəsər ibarətdir bundan. Mən bu kitabımda ki, bir teydad funun ziyarati məşahid-i müşərrəfədə oxumaqlıq üçün nəql eləmişəm, cəm eləmişəm və uzatları ki, insan giriftarçılıqlarında, mühimmatında mültəci olsun bu ədiyə ilə o zatlardılar, o rivayətlərdilər ki, bunlar hamısı siqat-ı rüvat vasitəsi ilə, o raviləri ki, mordu, vusuq və itminandı, onların vasitəsi ilə müttəsildi sadata. Yəni, əimməyi ətxar əleykümüsselamə. Min cümlə bu kitab-ı əl-məzarda o rivayətlər, ziyarətlər ki, nəql olub, bunların əsnadında və nəql eləyənlərindən Musəbni İmrani Nəxəidi. 6-cı cəhət tosiq Musəbni İmrani Nəxəiyyə ibarətdir bundan ki, təfsiri Əli ibn İbrahimi Qummi, ki, təmam öz rizalı müqəddiməsində tosiq edib, Musəbni İmrani Nəxəidə bunun rivayətlərinin silsiləsində vaqi olub. 7-ci cəhət ibarətdir bundan. Mərhum Əllamə İmamqani kitab-ı Tənqihül Məqalda belə bəyan elər. Yazar ki, Musəbni İmran Nəxəi özü ravi ziyarət cəmiədir. Və fi rivayətin ləhə dəlalətun vazəhətun ələ qonuhi imamiyyən səhihəl iqtiqad bəl fi təlqin Mevlan Əl-Hadi əleyhissəlam şəhadətun ələ qonir rəcul min əl-hisan məqbul ər-rivayət ləhum və ədəm zikrihi fi kutub ər-rical qeyr-u qadihin fi. Mərhum Əllamə İmamqanının müxtəsəri fərmayışı ibarətdir bundan ki, həmin ki, belə bir şəxsiyyəti ziyarət cəmiəyi kəbirəni İmam Hadi əleyhissəlatu və səlam buna təlqin eləyibdi. Bu nişancəri budur ki, bu hisandan və yaxçı və mordi itminan rical hədisdəndir. Və məqbul rivayədir. Fəlizə bunun rivayətləri, bu mətalib dəlaləti var ki, bu şəxsin rivayətləri mordi qəbuldir və bu da imamidir və səhihul etiqaddir ki, belə bir mühim rivayəti nəql edir. Əmma bu iki kitab-ı ricali kitablarda, kutub-ı ricalidə bunun üçün bir məthi gəlməyib, adı çox bəyan olmayıbdir, işqalı yoxdur, qeyri qadihdir bunun visaqətinə. 9-cü cəhət ibarətdir bundan. Kitab-ı Mu'cəm-i Ricalil Hədisidə, mərhum Ayətullah Luzmayı Xoyi, Musəbn İmran Nəxəini bərrəsi edib. Şumarı 1200, şumarı 12817-də Musəbn İmranın halatın bəyan elər. Orada belə buyurur. Rəvaənil Hüseyn ibn Yəzid və rəvaənhu Musəbn İmran ki, həm Hüseyn ibn Yəzid, ki, əmusud Musəbn İmranın ondan rivayət nəql edilər və hakəzə Musəbn İmran da əmusundan nəql edilər. Rəvaən el-Hüseyn ibn Yəzid və rəvaənhu Musəbn İmran ki, Musəbn İmran, Hüseyn ibn Yəzid əmusundan rivayət nəql edilər və Mərhum Ayətullah Luzmayı Xoyi bunun halatın bəyan edəndə belə buyurur. Rəvə ənil Hüseyn ibn Yəzid ki, Musəbn İmran Nəxəi
Hüseyin ibn Yazid amusundan rivayet neklediler. Ve revâ anhu Musa ibn İmran. Ve Musa ibn İmran-ı Nehe'yi de amusundan rivayet neklediler. Bu mətləbə adres verib təfsiri Qumidə, Sure-i Nəhlidə 90-cı ayənin zeylində bu ayı Qur'an ki, əlbəttə Sure-i Nəhlin ki, deyir, əmərə Allah təbudu illə iyyah, zeyli ayı 90 Sure-i Nəhlidə ki, bəyan edibdi, onun halatına işarə edibdi. Ondan rivayət nəqd olub. Və rəvə anil Hüseyin ibn Yazid Nufəli, rəvə anhu Muhammed ibn روا عنه محمد ابن ابي عبد الله هاچزا بله یازبتی که حسین ابن یزید نوفلیدن ده بو روایت نقلیلر موسی ابن عمران نخعی و محمد ابن ابي عبد الله تا بونان موسی ابن عمران نان روایت نقلیلر آدرس کافی کتابون دادی کتاب الحج باب استطاعت الحج ده 5-ci حدیث اوندان سورا بله بیرود که سمه İnnehu revel Kuleyni en Muhammed ibn Abi Abdillah. Merhum Kuleyni aleyhi rahme özü Muhammed ibn Abi Abdillah'dan rivayet nakdiler. O da en Musa ibn İmran. Musa ibn İmran-ı Nehai'den. Musa ibn İmran-ı Nehai'de en ammihil Hüseyin ibn İsa ibn Abdullah. En Ali ibn Cafer. O da amusi Hüseyin ibn İsa ibn Abdullah. O da Ali ibn Cafer'den rivayet nakdiler. Əlbəttə, bəyan elədik ki, bunun əmisi Hüseyin ibn Yazid ibn Abdullahdır. Ki, gələcək yox, bəhs eləyəcək, işarə vardır ki, ehtimalən bu da qətən təsxif olubdur. Hüseyin ibn İsa deyir ki, mərhum Ayətullah Əl-Uzmayı xoyu da buna işarə edib. Bu, Hüseyin ibn İsa deyir. Bəlkə, Hüseyin ibn Yazid ən İsa olacaqdır. Ha, belə kitab Mir'atul Uğulda belə nəqd olub ki, Kəzafil Mir'at əyzən və zahiru ənə fihi təhrifən. Zahirən bu nəqlidə təhrif vaq olub. Fə innəl Hüseyin əbni İsə əbni Əbdillah la yəkunu əmmən li Musə əbni İmran. Hüseyin əbni İsə əbni Əbdillah, Musə əbni İmranı nəxəyinin əmüsü dəyir. Bəlkə əmüsü Hüseyin əbni Yəzidi بگرینی سایر روایاتی که بنان نگروب و صحیح موسی بن عمران ان امه الحسین ان عیسی بن عبدالله و الله العالم چی مرحومای خویی بله یازفته اقول هازا متحدون مع من بعده اونان سورا بیروف که بو ظاهرن اوزنن سوا جلننن یعنی موسی بن عمران نخیی چی بار اونان متحد ده شماره 12818 ده دوباره دن موسی بن عمران نخعی آدن ده راوینی آدن ذکر الیره. اول ده موسی بن عمرانی ده بورده موسی بن عمران نخعی بو پس نخعی عبارتینن باهم. روا عن الحسین بن یزید و روا عنه محمد بن ابی عبدالله الکوفی. که هم حسین ابن یزید اموسه موسی ابن عمران روایت نقدلر و اونان ده محمد ابن ابی عبدالله کوفی روایت نقدلر کتاب کامل زیارت دا 9-cı باب دا که بابن عنوانه بوده فی الدلالت علا قبر امیر المؤمنین علیه السلام 7-cı حدیث اردا براویدن روایت کرد و روا عن الحسین ابن یزید امهی اموسه حسین ابن یزید دن ده روایت نقدلر و روا عنه محمد ابن ابي عبد الله الاسدي محمد ابن ابي عبد الله الاسدي دونان روایت نقلر مشیخه کتاب من لا يحضره الفتقیه ده اردا بنون آده زیچ شلوب طریق یحیی بن عباد المکی ده و روا عنه محمد ابن ابي عبد الله الكوفي یازبتی که محمد ابن ابی عبدالله کوفی ده بنان روایت نقلیلر کتاب من لا یحصره الفقیه ده 4-cü جلدنده باب الوسیت من لدن آدم حدیث 457 ده و باب نوادر مواریسی ده حدیث 817 ده بنان حالات بیان اولوب ده اونان زشر اولوب آده و روا عن الحسین ابن یزید نوفلی و روا عن الحسین ابن یزید نوفلی عمه و روا عن الحسین ابن یزید نوفلی امهی
ve Hamide Emesi Hüseyin ibn Yezid-i Nufeli'den rivayet naklediler ve revâ anhu Muhammed ibn Ce'ferin el-Esedi Ebul Hüseyin ve Hamide Muhammed ibn Ce'fer Esedi künyesi Ebul Hüseyin idi. Ondan da rivayet naklediler. Muhammed ibn Ce'fer Esedi Musa ibn İmran'dan rivayet naklediler. Ki kitab-ı men la yahzurhul fakihin 3. cüzünde Bab-ı Rehni'de hadisi 909'da bu zikr olup mətləb. Ve revâ anhu Muhammed ibn Ebi Abdillah el-Kufi Muhammed ibn Ebi Abdillah el-Kufi de Musa ibn İmran'dan rivayet naklediler. Bu da meşriki fakihde gelibdi. O tariqine ki fi tariqihi ila ma kana fihi min hadisi Süleyman ibn Davud. Tariqi ki vardı Süleyman ibn Davud'a orada meşriki men la yahzurhul fakihde bu zikr olubdi. Və ba təvəccüh be buyu ki, mərhum Ayətullah Luzmai xoyidə visaqət rizal təfsir şərif Əli ibn İbrahim qummiyə qail idi və bu şəxsi də orada var. Bu şəxsiyyəti təhqiqatı ilə ki, ənzam verib mürud vusuq və mürud itminan sahibdi və cüzv müfəssiran və və əlavə bər bunları ki, zikr elədiq, Musa ibn İmran Nəxəinin mürdində bu şəxsiyyət Musa ibn İmran Nəxəi mürd vusuq çoxlu bizim müfəssirlər və mühəddislər və füqəhamızdır. Və müxtəlif məbahis rivayidə, müxtəlif məbahisdə onun rivayatına istişad və istidlal ediblər. Və sallallahu ala Muhammedin və alihət tahirin.